Deməli 6-cı testi izah eləyirəm. Mən baxıram ki, ə, müxtəlif cür rəngləri verib mənə və bu rənglər müəyyən qədər dəyişir. 1-ci fiqurumda məndə bu boz işarəsi, bir dənədir. 2-nciyə keçəndə 2 dənə boz olubdu. Deməli burada 1 yimiş, bir dənə boz var imiş. Burada 2 dənə boz var. Növbəti addımda görürəm ki, 3 dənə boz fiqur var məndə. Deməli sual olan yerdə 4 dənə boz olmalıdı məndə. Variantlarda ona görə B-ni seçirəm. A-nı silirəm. Sonra qalır C, D, E. Sonra gəlirəm qara xanaları saymağa. Baxıram, qara rənglərdən 4 dənədir burada. Bu hissədə 3 dənədir. Bu hissədə 2 dənədir. Deməli məndə 1 dənə qara olmalıydı. Bir qara olan Y-ni silirəm, D-ni silirəm, qaldı C bəndi. Həmçinin siz ağların hərəkəti ilə də tapa bilərdiniz. Bir dənə ağ var, 2, 3. Deməli növbəti addımda 4 dənə ağ rəng olmalı idi bu şəkildə. Baxaq başqa bir testə. 9-cunu izah eləyəcəm. Bu tip olan testlərimizdə müəyyən bir hərəkət var. Baxsanız özünüz də daha aydın şəkildə görərsiz. Belə olanda bütöv şəkildə yanaşmayib. Fikir verin, hissə-hissə yanaşıp hər birinə. 1-ci baxıbdı. Baxın, burada dayanan üstündə dayanan kvadratı. Üstündə dayanan kvadrat 1-ci addımdan 2-ci addıma keçəndə Görürəm ki, ə, sağa doğru 90 dərəcə hərəkət eləyibdi. 2-ci addımla 3-cüyə keçəndə yenə sağa doğru hərəkət eləyir. 3-dən 4-ə keçəndə qara hissə ən aşağıda olmalıdır. Üstü isə bunun ağ olmalı idi. Variantlara baxıram, hamısında o şəkildədir. Gəlirəm məsəl solda dayanan fiqura baxıram. Kvadratə baxıram. Kvadrat necə eləyib? Bu da 90 dərəcə sağa doğru hərəkət eləyib. Həmçinin burada növbəti addımda da 6 hissə qara olmalıdır bizdə. Deməli burda da hansı hissə 6 hissə qara olmalıdır. Variantlardan silirəm B-ni, silirəm C-ni, D-ni, qaldı A ilə E. A ilə E-də də 3-cü hissənin fiqurun addımına baxacam. 3-cü fiqurda bir də nə diqqətli olun, içərisindəkinə fikir verin, içindəki hərəkət eləyir. Necə hərəkət eləyir? Sol aşağı küncdədir. 2-ci addımda olub sol yuxarı küncdə. Siz bunu belə düşünün də uşaqlar. 1 2 3 4 dənə hissəsi var. 4-cü hissədə dayanıb keçib 1-ci hissəyə. Sonra burada keçib 2-ci hissəyə. Növbəti addımda düşməliydi 3-cü hissəyə, yəni bu hissəyə. 3-cü hissədə olanda E bəndində deyil, A bəndindədir. Variant A bəndi doğrudur. Aha, doğru yazdınız. Məlim, bu nə də nə qədə düşür imtahana? fiqurlardan ümumi biz bir neçə dənə fiqurlar keçəcəyik. Onlardan 3-4 dənə düşür. Olur fiqurlar. Yaxşı. Bəzən baxırda bə mən bax, birinci də, ikincidə başa düşdüm, üçüncüdə niyə ayrıldı ki o kvadrat olan qara? Ə, bax bir də izah edirəm. O da 90 dərəcə hərəkət eləyir, isarədim. Bir dənə diqqətlə bax. Mən bunları balaca bir, kvadratı deyirəm. Hamsını başa düşdün. Bir dənə balaca kvadrat varı qərrəbə. Bir dənə göstərdim. Bu var, pərvar. 1 2 3 4 kimi qeyd eləyəcəm kvadratın tərəflərini. Fikir ver, birinci yerdə harda dayanıb? 4-cü 4-lə işarələdiyim yerdə, düzdürmü? Burada 4-lə işarələdiyim yerdə durubdur. Bura keçəndə sağa doğru hərəkət edib 90 dərəcə. Gəlib 1-incinin üstünə tutubdur. Başa düşürsən görə yuxarı. Ayso, mən yuxarı ilə başladım. Sonra növbəti addımda 2-yə keçib. Bir dənə fikir ver. 4-də idi, 1-ə keçdi, sonra 2-yə keçdi. Ən sonuncuda da gəlib 3-də durmalıdı. Ax 3-də heç olmayıbdı. Kvadratın içində 4 yerə bölünüb, o da onun içində hərəkət eləyir. Bəli, bəli. Rəqəmlərlə qolun daha aydın başa düşdüm. Ayso, elə. Yaxşı, başqa bir test izah eləyəcəm. 15-ci sualı izah eləyəcəm. İmtahana düşmüş suallardan biridir. Hə, keçən testdir. Bəli, müəyyən bir ardıcıllıqla hərəkət eləyib. Neynəyibdi? Fikir versək, mən görürəm ki, uşaqlar üstə gəl burada təkrarlanıb, olduğu kimi yerində qal. Mən bunu dairəyə alıram. Bu birliklər arasında fərqi tapmağa çalışmalıyəm. Görürəm ki, çıxma ilə vurma yerlərini dəyişdirib. Aha, 1-dən 2-yə keçəndə üstə gəl yerində qaldı, çıxma ilə vurma yerini dəyişdirdi. 2-dən 3-ə keçəndə isə rəngi dəyişin. Fikir verin, çıxmalar yerində qalıbdı. Üstə gəlinə vurma yerini dəyişdirir. Deməli, bunun addımı necədir? Bir dəfə bu hissəni tutur, bir dəfə də aşağıını tutur və digərlərinin yerini dəyişir. İndi gəlin növbəti addımı tapaq. 3-dən 4-ə keçəndə nə etməliydi? Vurmalar baxın yerində qalıb, digərlərini dəyişdirib. Mən ən sonuncu necə taparam? Toplama olduğu kimi yerində qalar, vurmayına çıxma yerini dəyişdirər. Oldu cavab C bəndi. Görürəm tapan oldumu? Yox. Baxın görün aydın oldu. Aydın olmasa bir də izah eləyəcəm. Yaxşı. Deyəsən aydın oldu. Keçirəm. Baxaq başqa bir testə. Deməli 19-cu test. Siz fikirləşin 1 dəqiqə, sonra izah eləyəcəm alınmasa. Bu variantdır, müəllimə burada. Hayır. Diqqətli okay. olun. Məncə B-dir. Bəli, doğrudur. Nəy neftdir burada? Fikir verin ardıcıllığa bir dənə. Ağ, qara. Ağ, qara. Ağ, qara. Ağ, qara, ağ, qara. Qara. qara davam eləyir. Deməli, sual məndə qara ilə başlamalıdır. Birinci bu ardıcıllığı gördüm mən. Variantın C-ni silirəm, D-ni silirəm, E-ni silirəm. E-ni ona görə sildim ki, ardıcıllıq pozulub yerdə. Q, 6 a ilə b. Daha sonra siz saylarına fikir verməlisiniz. 1 dənədir, 2 dənədir, 3 dənədir, 4, 5, növbəti addımda 6 dənə dairə olmalıdır. O da bizdə B bəndindədir. Başqa bir tip testimizə baxaq. 20-ciyini həll eləyin. D ola bilməz, ya 7 ya da 7. Baxaq cavablarınıza. 2 nəfər D yazıb. D yazanlar düz yazıb. Kim idi o deyən ki, D ola bilməz? Niyə məlim? Aminə, axı dedim bu tip testlərdə üstünü, üstünü, qapatmaq... üstünü qapatmaq qadrat. məsələsi var. Üstü kvadrat olmalı idi. Yuxarını qapatmaq məsələsi var deyə, sən bir də yoxlasın. Silə bilmirsiz deyirəm də. Gəlin baxaq kvadratı götürürəm, d yazanlar düz yazdı, düz. Müəllim, o kvadrat var, e, balaca qara kvadrat. Bəs onu götürürəm. O da balıdır, sol tərəfdə də, ya C-dədir, ya da nədir o? Əminəm, C-dədir o. Ol. Səs ilə izah edirəm. Deməli, bu tip testlərdə dedim ki, birinci dən siz variantı qətiyyən seylməyin. Ola bilər ki, gəlib nəsə onun üstünü örtsün. Onu nəzərə alacam və birinci dən variantı silməyəcəm. Bir neçəsini yoxlayacam ondan sonra. Kvadratın hərəkətinə baxıram ki, ə, sola doğru bir addım irəliləyib. Aşağıdadır. Bu hissədədir. Deməli burada olmalıdı kvadrat. Bizim fərziyamıza görə kvadrat burada olmalı idi. Amma variantları həmən silmirəm, saxlayıram. Çünki bu tip testlərdə üstünü qapatmaq məsələsi olur. Sonra üstə gələ baxıram. Üstəgəli götürürəm, onun hərəkətini tapmağa çalışıram. Söyə görüm ikincidə itibdi. Aha, itmə varsa 100% üstünü qapatma var. Bu üstəgəl burada itibdi. İtibsə halı safi qurun üstünü örtübdü. Mən gəlirəm üçüncü hissəyə baxıram. Görürəm ki, üstəgəl gəlib düşübdü sağ tərəfə bu hissəyə. Deməli, üstəgəl necə hərəkət eliyib? Sağa doğru hərəkət eliyib. Bir addım. 2 üstəgəl burada olmalı imiş. Zolaqlı onun üstünü qapadıbdı daha sonra mən nə edəcəm? Baxın diqqətlə. Atıram üstə gəli saxlayıram, keçirəm zolaqlının hərəkətini tapıram. Nəyin üstünü qapadıbsa onu variantlardan tapıb digərlərini siləcəm. Zolaqlının hərəkətinə baxıram ki, bu hissədə dayanıb sola doğru hərəkət eləyir. Sola doğru hərəkət elətdirsək görərəm ki, gəlir, qaranın üstünü kvadratın üstünü qapadır. Variantlarda kvadrat olmamalıdır mənə. Mama, qamətdən səhv getmişəm, düz deyirsiz. Sola doğru. Sonra üstə gəlin hərəkətinə baxaq. Üstə gəldi burda idi, olmalı idi burda. Variantlara baxıram ki, A bəndi ola bilməz. Burda bizdə dayanım üçbucaq. Ya B-dir, ya D-dir. B ilə D-də də qara dairə fərqlənir. Qara dairənin hərəkətinə baxıram. Qara dairə bu hissədə idi, sola doğru hərəkət edib gəlib bura. Sonra bir dənə də sola doğru hərəkət eləyir, burada olur. Bir dənə sola doğru hərəkət eləyir, ən aşağıda olmalıdır. Variantlardan silirəm. B-ni qaldı D bəndi. Yaxşı, baxaq başqa testə keçirəm. Normal o 25-ə -də, də baxaq də. 25-ci test. Baxaq. 25-ci testdə məndə bu hissə yarım bir e, formada rənglənibdi. Mən bunu görürəm ki, hərəkəti bir addım irəlidir. Gəlib bu hissə rənglənibdi. Bir addım irəliləyib bu hissə rənglənib. Növbəti hissə də olmalıdır burada. Variantlardan C-ni silirəm. A-nı silirəm. E-ni silirəm. Qaldı B ya da D. İndi gəlin belə eləyək, ikisini də qara verə bilərik, biraz fərqləndirə bilmirik. Bunu qırmızı eləyəcəm, obcisi də qara qalsın. Bu şəkildə yanaşacağam sizə. Baxın diqqətlə. Bu qırmızı ilə işarələdiyim necə hərəkət eləyib ikinci addıma keçəndə? Sola doğru gəlib bu hissədə olubdu. Daha sonra mən bunu bir dənə hərəkət elətdirsəm sola doğru, gəlib baxın bu hissəni təş tutacaq, təşkil eləyəcək. Növbəti addımda onda məndə bu hissədə o qırmızı gəlib olmalıdı harda? Baxın bu hissədə. Bu hissə məndə qırmızı ilə o işarələdim, yəni qara olmalıdı bu hissə. Və əlavə olaraq ə, hansı hissə idi bizdə? Bu hissə rənglənmişdi bu formada. Variantlara baxıram. B-də heç o hissədə məndə fiqur yoxdur. Baxın, boş qalıb bu hissə. B bəndini sildim. Oldu D bəndi. Bəli, günətək doğrudur D bəndi. Başqa bir testə baxaq. Biraz fərqli və çətinlərə keçim. 34 34-cü testə baxaq, sonra növbəti testə baxarıq. 34-cü testdə, deməli, Ümumiyyə, bu fiqurların hamısı bir dənə cədvəlin içərisində verilib. Belə olan testlərdə siz saydan istifadə edəcəksiniz. Axardıcılıqdır mövzumuz, fiqurların ardıcılığı. Saydan necə istifadə edəcəksiniz? Baxın, hamısında eyni hissəni işarə eləyəcəm və onlar arasında fərqi tapacağam. İşarə eləyirəm hamısında eyni hissəni. Mən baxıram ki, sayla, sayla baxsam 1 2 3 4 dənə ağ var bizdə. 1 2 3 3 dənə də qara var. Deməli növbətə addım qara olmalıdı ki, sayları bərabərləşsin. Qara eləyək, görünsün. Qara elədim. Yuxarı hissə qara olmalıdı. B-ni sildim, D-ni sildim. Sonra istədiyiniz bir hissəyə baxa bilərsiniz. Məsələn, hansı hissəyə baxaq? Gəlin baxım birinci. Hamsında bu hissəyə baxaq, birinci hissəyə. Mən baxıram ki, 1 2 3 dənə qara var. Gəlin ağları sayaq. Ağları saysam 1 2 3 4 dənə ağ oldu. Sayını tamamlamalıyıq 4-ə. Deməli nə çatışmır bizdə qara. C bəndini silirəm. Məndə bu hissəni ağ veribdi. E bəndini silirəm. Məndə bu hissəni ağ verib. Oldu A bəndi. Deməli bu tip olanda hamısı eyni bir cədvəlin çərçivəsində olanda siz saylarla yanaşacaqsınız. Başqa bir testimizə baxaq. 36-cı testi izah eləyəcəm. Buna ekvivalent olaraq başqa bir testi verəcəm, siz yazacaqsınız. Maksimum dərəcə diqqətli olun, biraz fərqli testdə. Deməli bu tip testlərdə siz yenə sayla yanaşacaqsınız və fikir verin, məndə bu hissədə düzbucaqlının çərçivəsində eyni olan 2 dənə fiqur var. Hansılardır bunlar? Dəqiq Baxın, eyni olan 2 dənə fiqurum var. Bu da dayanıb 1-ci yerdə, 1-ci yerdə. Bir də dayanıb 3-cü yerdə. Mən qeyd eləyirəm. Bu fiqurdandır. Dayanıb 1-də və 3-də. Keçirəm 2-ci düzbucaqlının içərisinə. 2-ci düzbucaqlıda eyni yöndə baxan hansılardı? Belə bir fiqurdur. 2-ci və 4-cü yerdə dayanıb. 3-cü hissədə eyni olan fiqurlar ə deyən görüm hansılarda neçəncə yerlərdə dayanıb? 1-ci və 4-cü. E, Aha, doğrudur. Baxın, 1-ci və 4-cü yerdə dayananlar eyni növ fiqurlardır. Mən bunları qeyd eləyirəm, yazıram. 1-ci və 4-cü yerdə dayanıb. Daha sonra düşürəm aşağıdakı sətirə. Aşağıdakı sətirdə də əyni yöndə baxanlar 2-ci, 3-cülərdir. Qeydiyat aparıram, yazıram ikinci və üçüncü yer. Sonra bu hissədə isə bizdə düz baxan üçbucaqlar var, düzgün üçbucaqlar var. Bunlar da 3-də və 4-də dayanır. İndi gəlin saylara. Say deyəndə nəyə nəzər də tuturam? Bu üçbucaqdan burada var. Burada da var, təkrarlanıbdı. Sağa baxan üçbucaqdan burada var, həmçinin aşağıda da var. Amma sola baxan üçbucaqdan yoxdur bizdə. Deməli üçbucağımız sola baxan olmalıdı. Yəni təkrarlanan sola baxan üçbucaq olmalıdı. Variantlardan silirəm nələri? C bəndini. Niyə? Təkrarlanan düzgün üçbucaqlar verib bizə. Sonra silirəm D bəndini. Niyə? Çünki sağa baxan üçbucaqlar verib bizdə. Qaldı A, B, E. Bunları da rəqəmləri sayaraq tapacaqsınız. Məsələn, baxın görüm birlərdən neçədən ədədi. 1-dən saysam 1. 2. 2 dənədir. Tamam, yadımda saxlayıram mən bunu. Bəs 3-lərdən neçə dənədir? 1 2 3 dənə də üçümüz var. Baxın, 1-dən 2-də nə oldu? 3-dən 3 dənə oldu. Biz sayaqı neçədirsə, ən çoxnu, maksimal neçədirsə ona tamamlamalıyıq. Deməli, məndə çatışmayan birim var bir dənə də. Daha sonra ikiləri sayaq. Məsələn, ikilərdən görüm neçə dənədir? 1 2 i̇ki dənə 2-nin var. Bəs 4-lərdən 1, 2, 3 dənə də 4-üm var. Deməli çatışmayan ikinci rəqəmim isə 2-dir bizdə. Variantlardan isə necə qeyd eləyəcəyik? Sola baxan üçbucaq birinci ikinci yerdə dayanan. O da oldu hansı? B bəndi. Baxın görüm başa düşdüz bunu. Həl qaydası, yəni sırf qayda budur. Burda mənə aydın olmur. Mən birinci sətirdə 3 4 yazmışam, sizdə ikinci e, sətirdə 3 4. Aha, aha. aha. bura. Bax, burda axı, burda axı birinci ilə ikincisi də eynidir. Burda olması bir, bir iki. Biri üçün. sola baxır, biri sağa baxır, eyni deyil axı. Hə, bəli. Biri sola baxandır, biri sağa baxandır, eyni deyil. Hə, biz eyni olanları, eyni istiqamətdə olanları götürürük. Bəli, eyni bilir. istiqamətdə olanlar, bəli. Yaxşı. Aydındısa keçirəm sizə bir dənə. Bunu siz yazacaqsınız. Sonra qayıdacam bir-ikidən də test işləməyə. 53-ü yazın. Eynən bayaq izah elədim tiplərdən. Təkrarlanma, bir də sayma. Cavabları yazarsınız. diqqətli olaq hərə bir variant yazdı. Bir nəfər düz yazdı. izah eləyirəm. Hə, 2 dənə düz oldu. C yazanlara təbrik. İzah eləyirəm. Mən baxıram ki, burada təkrarlanan fiqur məndə düz xəttdir. Və bu dayanıbdır 2-ci 4-cü yerdə. Burada təkrarlanan qıvrım olan bir xəttdir. Bu isə dayanıb 2-ci 3-cü yerdə. Burada təkrarlanan nöqtələrdir 1-ci 4-cü yerdə dayanıb. Qıvrımdır 1-ci 3-cü yerdə dayanıb. Son da düz xəttdir 1-ci 2-ci yerdə dayanır. Fikir verirəm ki, düz xəttdən 2 dənə var. Qıvrım olandan da 2 dənə var. Nöqtəlidən 1 dənədir. Deməli, məndə təkrarlanma nöqtəli olmalıdır. Silirəm E bəndini. Silirəm B bəndini. Qalır A C D. İndi sıra nömrəsini tapacam. 1-dən neçədən nədir? 3 dənədir. 2-dən 1 2 3 dənədir. 3-dən 1 2 dənədir. Deməli, nə? Üçü də, üçünü də sayını mən 3-ə tamamlamalıyam. 4-dən 1, 2 dənədir, amma 3-dən olmalı idi. Deməli çatışmayan digər rəqəmmimizə 4-dür. Oldu, qırıq-qırıq xətt, 3-cü, 4-cü yerdə təkrarlanma. O da variantlardan baxıram ki, C bəndidir. 3-cü, 4-cü yerdə təkrarlanır və qırıq-qırıq nöqtələc. Aydındır?